Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən qaçaqmalçılıq yolu ilə ölkə ərazisində narkotik vasitələr gətirən mütəşəkkil dəst üzvlərinə qarşı əməliyyatlar davam etdirilir. Sonuncu tədbir zamanı Xalid İskəndərov, Xəyyam Əsədov və Elman Yusifov saxlanılıblar. Onlardan 1 kilograma yaxın yüksək təsir edici xassəyə malik kokain və 3284 ədəd ekstazi həbi aşkar olunub. Həmin narkotiklərin Cənubi Amerika ölkələrindən Avropaya, oradan isə transit yolla Azərbaycan ərazisinə gətirildiyi müəyyən edilib. Belə ki, beynəlxalq yükdaşma fəaliyyəti ilə məşğul olan tır sürücüsü Elman Yusifovun bu işdə rolu, narkotikləri ölkəyə keçirmək, Xəyyam Əsədovun vəzifəsi həmin narkotikləri sərhədyanı zonalardan götürərək Xalid İskəndərova çatdırmaq, sonuncunun fəaliyyəti isə narkotik vasitə olan kokainin və ekstazi həblərinin Bakı şəhərində satışını təşkil etmək və əldə olunan çirkli pulları ölkə xaricinə çıxarmaq olub. Araşdırmalar zamanı saxlanılan şəxslərin ölkə ərazisində kokain və ekstazinin əsas tədarükçülərindən olmaları müəyyən edilib. Həyata keçirilən digər əməliyyatlar zamanı İrandan ölkəmizə narkotik vasitələri qanunsuz yollarla gətirən daha 5 nəfər, Yardımlı rayon sakini Xəqani Sultanov, paytaxt sakinləri Emin Əliyev, tanışları Kamil Əliyev və Natiq Aslanov, eləcə də Vüqar Cəfərov saxlanılıblar. Bu şəxslərdən ümumilikdə 50 kilogram, o cümlədən 33 kilogram heroin, tərkibi psixotrop maddələrlə zənginləşdirilmiş, 12 kilogram marihuana, 5 kilogram metamfetamin, narkotiklərin təmassız dövriyyəsində istifadə etdikləri bankartları və 210 ədəd psixotrop tərkibli həb aşkar edilib. Saxlanılanlar İranda yaşayan və Azərbaycan əleyhinə fəaliyyət göstərərək, ölkəmizdə narkotiklərin əsasən gənclər arasında geniş yayılmasına can atan, şərt adları Kazım, Fəridin və Babək olan şəxslər tərəfindən narkokuryerliyə cəlb olunduqlarını etiraf ediblər. Sonuncu əməliyyat zamanı İrandan Azərbaycana narkotik vasitələri qeyri-liqal yollarla göndərən kanallardan daha bir neçəsinə zərb endirilib. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, saxlanılanlar barəsində həbs qəti imkan tədbiri seçilib. Əməliyyat tədbirləri davam etdirilir.